Ölkəmizdə ilk dəfə yerli universitetlər arasında tələbə mübadiləsi aparılacaq. Bununla bağlı keçirilən tədbirdə İqtisad Universitetinin rektoru Ədalət Muradov bildirib ki, ixtisaslı mütəxəssislərin hazırlığı, universitetlər arasında mobilliyin təmin olunması məqsədi ilə qabaqcıl ali təhsil müəssisələri ilə əməkdaşlıq həyata keçiriləcək. Bura əsasən gələcəkdə professor olmaq istəyən gənc kadrlar cəlb olunacaq. Professor müəllim heyəti və doktorantlar üçün hər iki ali təhsil müəssisəsində təkmilləşdirmə kursları təşkil ediləcək. Qafqaz Universitetinin rektoru Əhməd Sanıç və Xəzər Universitetinin rektoru Həsən Niknaf isə bu əməkdaşlığın universitetlər üçün faydalı olacağına əminliklərini ifadə ediblər. Sonda elmi-texniki əməkdaşlıq haqqında memorandum imzalanıb.